Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən həyata keçirilmiş təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Cəlilabad rayon dövlət arxivinin müdiri İskəndərov Toğrul Çaparoğlu xidməti vəzifəsinin icrası ilə əlaqədar vətəndaşlardan rüşvət alarkən cinayət başında yaxlanıb. Bu barədə baş prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Müəyyən edilib ki, Toğrul İskəndərov qeyd olunan vəzifədə işləyərkən tanışı Bağır Şirəliyevlə qabaqcadan əlbir olaraq 2022-ci ilin avqust ayı ərzində vətəndaşın adına torpaq sahəsi ayrılmasına dair arxivdə olan sənədlər əsasında müvafiq arayışın verilməsi müqabilində rüşvət alıb. Habelə Toğrul İskəndərovun qabaqcadan əlbir olduğu Bağır Şirəliyevlə birlikdə ayrı-ayrı vətəndaşlara müvafiq qurumlarda iş stajlarının olması barədə saxta arayışlar təqdim edərək onlardan 11.500 manat məbləğində pul vəsaitinin ələ keçirilməsinə, qeyd edilən qanunsuz hərəkətləri ilə vətəndaşları vəzifəli şəxsə rüşvət verməyə təhrik etməsinə də əsaslı şübhələr müəyyən edilib. İlkin sübutlar əsasında Toğrul İskəndərov və Bağır Şirəliyev cinayət məcəlləsinin müvafiq olaraq 311.1, 34.4, 312.2, 178.2 1, 178.2.2, 178.2.3 və digər maddələrlə ittiham elan edilməklə məhkəmənin qərarı ilə Toğrul İskəndərov barəsində həbs, Bağır Şirəliyev barəsində isə ev dustaqlığı qəti imkan tədbiri seçilib. Bir neçə gün bundan öncə mediada Gömrük Komitəsinin sədr əvəzi general-leytenant Şahin Bağırovun gömrük əməkdaşlarını kütləvi şəkildə işdən çıxardığına dair xəbərlər yayıldı. Bildirildi ki, sədr əvəzi Gömrük Komitəsi əməkdaşlarını narkoloji analizdən keçirib. Nəticədə Höfsanda və digər postlarda işləyən gömrük əməkdaşlarının narkotik istifadəçisi olduğu aşkarlandığı, bu səbəbdən Bağırovun onları işdən azad etdiyi bildirilirdi. Əlavə edək ki, Dövlət Gömrük Komitəsi özü də rəsmi məlumat yayaraq narkoloji analizdən keçməyən gömrük əməkdaşlarının işdən çıxarılmasına münasibət bildirmişdi. Qeyd olunurdu ki, gömrük orqanlarında xidmət haqqında əsasnaməyə və digər qanunvericilik aktlarına əsasən gömrük əməkdaşları mütəmadi olaraq tibbi müayinədən keçirilir və müvafiq tədbirlər görülür. Komitə məsələ ilə bağlı açıqlama versə də, narkotik istifadəçisi olan nə qədər gömrük əməkdaşının işdən çıxarıldığına aydınlıq gətirməmişdi. Mediada isə narkotika görə gömrükçülərin kütləvi halda işdən qovulduğu yazılırdı. Bakı Post mövzu ilə bağlı bir sıra dəqiqləşdirmələr aparıb. Məlumata görə Dövlət Gömrük Komitəsinin keçirdiyi tibbi müayinədən sonra həqiqətən də işdən çıxarılanlar olsa da bu kütləvi xarakter daşımayıb. Belə ki, müvafiq müayinələrdən sonra komitənin 7 əməkdaşının narkotik istifadəçisi olduğu məlum olub. Onlardan ikisi isə qadındır. Onu da qeyd edək ki, həmin şəxslər heç də komitədə yüksək vəzifə tutmurlar. Narkotika görə işdən çıxarılan 7 nəfər müxtəlif gömrük postlarında çalışan inspektorlardır. Tibbi müayinə nəticəsində narkotik istifadəçiləri olduqları təsdiqlənən həmin 7 nəfərin dərhal ərizələri alınıb və onlar gömrük sistemindən uzaqlaşdırılıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi Elşad Hacıyev narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə əlaqəli şübhəli şəxslərin tutulub buraxılması ilə bağlı iddialara aydınlıq gətirib. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə əlaqəli şübhəli şəxslərin azadlığının məhdudlaşdırılması qanunla tənzimlənir. Suallar var. Ziddiyyətli, düzgün olmayan açıqlamalara, şərhlərə rast gəlinir ki, polis hansısa narkotik satışını həyata keçirən şəxsi tutur və sonradan sərbəst buraxır. Halbuki bu fikirlər qəsdən narkotik vasitələrin dövriyyəsi ilə məşğul olan şəxslərin və onların yaxın çevrəsinin iddialarıdır. Bu iddialar hüquqi baxımdan məlumatsız şəxslərin düşüncəsində çaşqınlıq yaradır. Nəzərə alınmalıdır ki, inzibati xətalar və cinayət qanunvericiliyinin müvafiq maddələrinə əsasən cəza az miqdarda, xeyli miqdar və xüsusilə küllü miqdarlarla bağlı normaya uyğun təyin olunur. Çaşqınlıq yaradan əsas xüsusları nəzərdən keçirir. İnzibati qanunvericiliyə görə narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə əlaqədar inzibati cəzanın həbs növündə yuxarı həddi 2 aydır. Cinayət məcəlləsinin 234.1-ci maddəsinə əsasən şəxs
ən az 1 ildən 3 ilə dək müddətə azadlığın məhdudlaşdırılması və ya 3 ilə dək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Suallar yaradan məqam azadlığın məhdudlaşdırılması və azadlıqdan məhrum etmə anlayışlardır. Azadlığın məhdudlaşdırılması həbs növündə deyil. Digər qəti imkan növünə, ev dustaqlığı, girov, başqa yerə getməmək barədə iltizam, şəxsi zaminlik, təşkilatın zaminliyi, polis nəzarəti altına vermə, yetkinlik yaşına çatmayanı nəzarət altına vermə, komandanlığın müşahidəsi altına vermə və vəzifədən kənarlaşdırma daxildir. Azadlıqdan məhrum etmə isə şəxs cəzasını məhkəmə hökmü əsasında məntəqə tipli, ümumi, ciddi, xüsusi tipli cəza çəkmə məntəqələrində və ya həbsxanada çəkir. Qaldı ki, digər halda əməldə residiv varsa, narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsində təqsirləndirilən şəxsin satış həyata keçirməsi sübuta yetirilibsə, həmin şəxsin cəzasının ən aşağı həddi 3, yuxarı həddi 12 ilədək olmaqla azadlıqdan məhrum etməklə cəzalandırılır. Qeyd olunanları nəzərə alaraq diqqətə çatdırırıq ki, daxili işlər orqanları tərəfindən narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə əlaqəli heç bir faktda etinasız yanaşılmır. Cəzanın labüdlüyü prinsipi təmin olunur, deyə Hacıyev bildirib. Baku Steel Company şirkətinin müşahidə şurasının sədri, 1 il 8 aydır həbsdə olan Rasim Məmmədov, Prezident Administrasiyasının o zamanki rəhbəri Ramiz Mehdiyevin ünvanına müxtəlif ittihamlar səsləndirib. Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyev açıqlamasında bu məsələ ilə bağlı danışmaq istəmədiyini deyib. Mənim ona sözüm yoxdur. Kim nə danışır, danışsın. Əsas odur ki, mən özüm yaxşı bilirəm, hərəkətim və mənəviyyatım nədən ibarətdir. Biz hüquqi dövlətdə yaşayırıq. Hər kəs törətdiyi əmələ görə cavab verəcək, deyə Ramiz Mehdiyev vurğuluyub. Sabunçu rayonu Maştağa qəsəbəsində yerləşən Bayramov adına 22 saylı tam orta məktəbdə insident baş verib. Əlində benzinlə məktəbə gələn valideyn özünü yandıraraq intihar edəcəyini bildirib. Bundan sonra məktəbdə quraşdırılmış həyəcan siqnalı işə salınıb və hadisə yerindən polis əməkdaşları gəlib. İntihara cəhd edən şəxs saxlanılaraq ərazi üzrə polis bölməsinə aparılıb. Burada məlum olub ki, özünü yandıracağını bildirən şəxs övladı həmin məktəbdə təhsil alan 1981-ci il təvəllüdlü Tural Hüseynovdur. Onun izahatı alınıb. Orta məktəbdən bildirilib ki, hadisə barədə aidiyyatı qurumlar məlumatlandırılıb. Həmin şəxsin psixoloji problemləri var və məktəbin hasarından keçməklə qeyri-qanuni şəkildə məktəb ərazisinə daxil olub deyə məlumatda bildirilib. Britaniya kraliçası 2. Elizaveta vəfat edib. Bu barədə Buckingham Sarayı məlumat yayıb. Bildirilib ki, 96 yaşlı kraliça dünyasını dəyişib. Ölümündən sonra kraliçanın böyük oğlu və varisi keçmiş Wales şəhzadəsi Charles Birləşmiş Krallığın kralı olub və özünü 3. Charles adlandırıb. Qeyd edək ki, kraliça 2. Elizaveta Böyük Britaniya tarixində ən uzun müddət hakimiyyətdə olan monarx idi. Avropa İttifaqı Azərbaycanın 5 erməni hərbçinin qarşı tərəfə təhvil verməsini alqışlayıb. Bu barədə Şuranın prezidenti Şarl Mişel Twitter səhifəsində məlumat paylaşıb. Brüsseldəki müzakirədən sonra daha 5 erməni hərbçinin Bakı tərəfindən təhvil verilməsini alqışlayırıq. Həll edilməmiş bütün humanitar məsələlərin həlli əsas prioritetdir, deyə o bildirib. Xatırladaq ki, Azərbaycan humanizm prinsiplərini rəhbər tutaraq Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin təşəbbüsü ilə 31 avqust 2022-ci il tarixdə Brüsseldə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən görüşdə aparılmış müzakirələrin nəticəsində əldə edilmiş ikitərəfli razılaşmaya əsasən sentyabrın 8-də 5 nəfər Ermənistan hərbçisini azad edib və Azərbaycan-Ermənistan dövlət sərhəddində qarşı tərəfə təhvil verib. Rusiya Ukrayna vətəndaşlarına viza tətbiq edə bilər. Bu barədə Rusiya Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, Rusiya Xarici İşlər Nazirliyi Ukrayna vətəndaşlarına viza tətbiq olunmasının mümkünlüyünə baxır. Rusiya Xarkov vilayətinə əlavə hərbi qüvvələr göndərir. Bu barədə Rusiya Telegram kanalları məlumat yayıb. Qeyd edək ki, Ukrayna ordusunun Xarkov istiqamətində başlatdığı əks hücum əməliyyatları nəticəsində 20-dən çox yaşayış məntəqəsi, o cümlədən Balakleya şəhəri işğaldan azad olunub.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 10-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-20, gündüz 23-27 dərəcə, Bakıda gecə 18-20, gündüz 23-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu 767 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 15-19, gündüz 23-28 dərəcə, dağlarda gecə 5-10, gündüz 10-15 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.